Yadıma salın. Xanım. Zigan Holding yadıma salın da. Səlahəddin Atalay, Zigan Holding. Gəl. Sizə diqqət, hazır. Hamı hazır olsun. Group Production təqdim edir. Hörmətli xanımlar, cənablar, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Hər birinizin axşamı xeyir olsun. Mən hər birinizi bugün ekran qarşısında görməyə olduqca şadam. Mən şadam ki, burada əyləşən tamaşaçılar, o xoşbaxtlar ki, bugün burada canlı olaraq Maşın Reality Show-sunun növbəti gününü yaşayacaqlar. Sadəcə 5-ci, hə, deyəsən, səhv eləmirsən. Sadəcə 5-ci, artıq hesabı da etdim ki, sadəcə 5-ci seçim günlərindən isə 4-cü. Minnətdarıq Bengi Mobile şirkətinə, minnətdarıq biz bütün sponsorlarımıza, minnətdarıq AFATELə, Novxan Aquaparkına təşəkkürlərimizi bildiririk. Dərin təşəkkürlər Anadolu Şirkətlər Qrupuna. Təşəkkürlərimiz bu arada gəlir bütün bizim sponsor Nurgün Motors xüsusi olaraq. Nurgün Motors şirkətinə dərin təşəkkürlər. Bu gözəl avtomobili bizi bəxş etdiklərinə görə. Bizim sponsorlarımız Music Club şirkəti, hansı ki daima hər gün bizim iştirakçıları tibbi müayinədən keçirirlər. Aki Inter, xaricdə təhsildə bir nömrəli olan şirkət. Dərin təşəkkürlər, xüsusi hədiyələri də olacaq bizim qaliblərdən birinə. 2 həftəli Oxfordda oxu, yəni ingilis dili kursu xüsusi olaraq, yəni şirkət tərəfindən ödəniləcək. Minnətdarıq bütün sponsorlarımıza, çox sağ olsunlar. Metro Vision şirkəti, metroda da artıq bizim haqqımızda siz məlumat yığa bilərsiniz. Metroda gedərkən siz də bu reklamları izləyin və metroda, metronun ətrafında olan bu şirkətlərin nəzərinə reklam yerləşdirmək istəyirsinizsə, o zaman Metro Vision şirkətinə mütləq müraciət edin. Ümumiyyətlə, sənətçi ilə mübahisə eləməyin yeri yoxdur. Temboli xanım sənətçi ilə mübahisə eləməyin. Həm də ki, qadınlar öz aləmində həmişə pravdılar. Bəli. Qadınlarla bacarmaq olar. Olmaz, düzdür. Kaktusdur. Nə bilim, nədir? Onların bacarmaq olmaz. Əlbəttə, qadınlarla bacarmaq olmaz. Kənan dediyinə görə qadındır, kaktusdur. Yəni, çox çətindir, hə? Çətindir, kaktusa bənzəyir qadınlar, Kənan. Batır da. Gəlin onda baxaq, baxır deyirsiniz, gəlin bir sücətə də baxaq. Bu da Kənanın həmən mövzu olan, amma bu zaman başqa, bir azca başqa fikridir. Gəlin diqqətlə ekranlara baxaq. Kənan maraqlı danışıb. Maraqlı danışıb, indi bu video sücət hazırlanır, Kənan. Maraqlısı odur ki, mən çalışıram ki, sizin bir az sözlərinizə məntiq tutum. Bir gün bir cür danışırsınız, bir gün başqa cür. Bir gün deyirsiniz ki, qadınlar... Başqa gün deyirsiniz ki, qadınlar kaktusdur. Yox, burada olan qadın abu havası həmin anı dəyişə bilir. Amma ümumi fikri yox, həmin günün fikrini dəyişə bilir. Yaxşı. Hazırsa video sücəyət, baxa bilərikmi? Hələ hazır deyil. Kənan, deyin mənə görüm. Bax, belə qorxmursunuz ki, siz bütün hadisələrin belə başqa hərəmanısınız, filandı, feşmikandı. Qorxmursunuz ki, bir gün... Komandaya daha çox bu sual deyə. Qorxmursunuz ki, bir gün Kənan dediyi burada keçəcək. Kənan kimə deyəcəksə elə oradan çıxacaq. Yox. Yox, mümkün deyilmi? Elxan, mümkündür yoxsa yox? Xeyr, burada elə şeylər bilinmir. Torba, yəni torbadır. Yəni burada fərqi yoxdur. Biz hamımız maşına görə gəlmişik. Maraqlı sözlər çıxır sizdən. Kaktus, torba. Bir rəy kaktus, bir rəy də ekranlarda. Bu
müqəddəs varlıqdır. Qadından qorxmaq lazımdır. Allah haqqı. Qadın insanı xoşbəxt eləyər, bədbəxt eləyər. Qadın kimi ev yığan məxluq varlıq da yoxdur. Allahdan başqa da, əstəğfurullah. Qadın kimi insanı xoşbəxt edən varlıq da yoxdur. İnanmazsız. İnanmazsız, amma burada bizim tamaşaçılar elə amillər, elə fikirlər haqqında fikir mübadiləsi ümumiyyət aparırlar ki, hərdən bir biz özümüz də təəccüblənirik ki, deyəsən elə imkan yaratmaq lazımdır hər bir vətəndaşa ki, bax belə bir verilişlərdə, reality showlarda gəlsinlər, ümumi bəşəri qanunlar, bəşər varlıqlar haqqında danışsınlar. Bu dəfə bizim iştirakçılar xəyanət haqqında danışdılar və gəlin görək, bu dəfə, növbəti dəfə bu süjetin qəhrəmanları kimlərdir? Qarşıdakı sevdiyin insan sənə xəyanət eləyirsə, demək harbası sən də xəyanətə xəyanətlə cavab verirsən. Sən burada kimə nam yox eləmək istəyirsən? Dayan da nə deyəcəm? Bir də dostun dosta xəyanəti var. Əgər dostun sənə xəyanət eləyirsə, demək o qarşındakı adamı düzgün seçib özünə dost seçə bilməmişsən. Seçimini düzgün eləmirsən də düzgün seçməmişsən. Qarşıdakı insanın üzünə gülməyinə baxmayaraq düzgün seçməmişsən. Onun haradasın səni vuracağını bilmirsən. Mən mənə xəyanət eləyən adamı haradasa bağışlamağı bacarıram. Bir nöqtəyə qədər. Gördüm o məni. Gördüm o mənim bağışlamağıma qiymət vermirsən. Mən də onu xəyanət eləyib, mən də onu. Məni vurduğu kimi mən də onu vuraram. Dost tərəfindən, bir nəfər tərəfindən xəyanətə uğramışam. İndiyə kimi də ignordadır mənim üçün. Xoş qaldı sevgi, o xəyanət mənə həyatda ən böyük uğur gətirib. Yaxşıdır ki, alınmayıb. Maraqlı məsələdir, ümumiyyətlə xəyanət, xəyanət uğur gətirə bilər, yoxsa yox? Necə fikirəşirsiniz, Gültəkin? Ümumiyyətlə uğur gətirə bilərmi, yoxsa yox? Xəyanət edə bilərsiniz, açınsın. Danışa bilmişsiniz, hə? Yox, eləməyimdim. Eləməyib, özünüz? Yox. Yox. Nə yaxşı qızsınız? Nə yaxşı? Gərək... Bəli, gərək nə? Sevəsən ki, xəyanət eləməyirsən. O qədər sevəsən. Aha, maraqlı. Elşən, bəs siz də necə olub? Həyatınızda açınsa xəyanət eləyənlər olub sizə? Xeyr, heç vaxt. Heç vaxt, siz də heç kim? Yox. Bəli, siz də də deyəsən, olub, hə? Vallahi... Çox adam deyə bilər, olmayıb, amma mən belə bir şey inanmıram. Yəni, xəyanət hər zaman yanımızdadır. Xoşum gəlir sizdə, mən də inanmıram. Gəlin sizinlə danışım, mən bu qeyri-səmmidlər, nəsə, hiss eləyim ki, qeyri-səmmidlər. Olur axı belə, yox? Yəni, olur deyəndə olmalıdır, bu həyatdır. Yalan, xəyanət, ikiyüzlülük yanımızdadır həmişə, hər zaman. Həmişə yanımızdadır, elə bu məsələyə çatmaq istəyirdim mən. Sizcə, burada, sizin aranızda elə bir iştirakçılar varmı ki, əslində qalsa elə deyirlər, sizə bir cür deyirlər, amma sonunda başqa cür üzərinə aparırlar. Yəni, mənim daha konkret sualım var. Siz dünənki Gültəkinin seçimini bəyənirsiniz, yoxsa yox? Yox. Bəyənmirsiniz. Firuz, bəs siz? Rasim. Rabbim, üzr istəyirəm. Mən hər zaman... Rasim. Bəli. Deyəsən, Firuz, mən sizin haqqınızda danışanda elə sizin haqqınızda düşünür. Seçimə görə, hə? Nə, dünənki seçimə görə. Ola bilər səhv eləsə. Ola bilər. Amma o qədər deyil, yox? Yox, insan nə qədər səhv eləsə də vaxt var idi, yəni polunu fikirləşə bilərdi. Yaxşı ki, fikirləşib sizi çıxarmayıb, ha? Ola bilər. Çıxarda bilərdi. 100 var. Gülə, qorxurdunuz ki, dünən birdən Gültəkin sizin adınızı çəkə bilər? Hər şey ola bilər, hər şey hazırlanır. Yəni, siz Gültəkinə elə şey gözləyirsiniz? Yox, yox. Yox. Siz münasibətiniz necədir, hörmətli iştirakçılar? Kəmrə, kimlə dostluq eləyirsiniz burada ən çox? Hamıyla. Hamıyla? Bəli. Elə bir adam yoxdur ki, biraz aranız daha soyuq olsun oyla. Hamısını necə, mən də belə. Hamısı burada dostluq eləyir. Aha, nə yaxşı. Sizdə necədir işlər, Firuz? Həla. Hamıyla dostluq? Dost yanında burada mübarizə gedir. Aydındır. Anar, konkret sual. Lalə ilə münasibətiniz necədir? Yaxşı.
Əla. Əla. Hə? Bəli. Tamaşaçılar görür ha. Lalə. Bəs sizin anada münasibətiniz necədir? Çox yaxşım. Əla. Əla deyə bilmərəm, amma yaxşıdım. Bəli. Bilirsiniz nəyə görə soruşuram? İlk oyunda Anar fikirləşir ki, Jalə və ya siz ona qarşısınız. Jalə və siz daha doğrusu. Amma nədənsə seçimini Jalənin üzərində dayandırdı. Onu gəlin anadan soruşaq da nəyə görə? Yox, nəsə dəyişib hiss edirsiniz münasibətinizdə, yoxsa yox? Müsbət tərəfə, mənfi tərəfə mi gedib mi? Deyim də, həmin günə qədər biz Anarla demək olar ki, belə də ancaq səhər yeməyi vaxtı ya da şam yeməyi ya da naharda belə söhbət edirdi, danışırdıq. Bundan sonra, həmin o gündən sonra münasibətlərimiz biraz da belə, deyim də, sıx oldu. Sıx oldu? Bəli. Daha çox danışırsın. Yəni, mən həmin gündən Anarı belə daha yaxşı tanıdım. Yaxşı. Kiminsə, kimləsə konflikti varmı burada? Biz görmədiyimiz dərəcədə varmı burada konflikt? Yox. Həsən, yoxdur konflikti heç kimlə? Yox. Bu maraqlıdır. Mən sizə verdiyimə görə bu çox maraqlıdır mənim üçün. Yox, yoxdur. Aha. Yaxşı, yaxşı. Günün sonunu gözləyək. Hürmətli tamaşaçılar, bu vacib suallar idi mən sizə verdiyim suallar. Onu görür ki, siz səhsiz mənim nəticəsini görəndə, onda bu söhbət haqqında yadınıza salacaqsınız. Növbəti xülasə, video süjet oyunla bağlıdır ki, hər gün olaraq, hər gün həmişə olduğu kimi bizim aerobika təlimatçılarımız gəlib bizim iştirakçılardan bir aerobika keçirlər. Səbinə xanım bugün gəlmişdi və Səbinə xanım da həmişə olduğu kimi yüksək səviyyədə bizim insanlarla məşq elədi, bizim iştirakçılarla məşq elədi. Gəlin, diqqətlə baxaq. Последний штрих у нас – аэробика лица. Ушами шевелить можете? Брови. Давайте, брови. Молодец. Бровями шевелить. Губами тоже нужно. Молодцы. До встречи. Увидимся в воскресенье. Эва. Rahatlanırsınız aerobikdən sonra, yoxsa yox? Rahat olursunuz, rahat hissedirsiniz özünüzü. Yuxudan oyanırsınız. Bəs Firuddin müəlliminin söhbətlərindən sonra? Yuxusu gəlir. Yox, mən... Bugün nədən danışmışsınız bugün? İlxan, buyurun. Möcüzələr haqqında danışdıq. Yəni, dünyada o yaranan möcüzələr ki var, onların hələ də məlum olmayıb bizlərə, yəni insanlara. O haqqda məlumatlar verirdi, yəni danışırdı olaraq haqqı. Daha yeni bir şey öyrəndinizmi, Firuz, yoxsa yox? Bəli, çox şey öyrəndim. Məsəl üçün, nəyi bilmirsiniz bugün bildiniz? Məsələn, prosto yadımdan çox, xanımın adı neydi o? Semiramida, o körpülərini, rəvayət. Semiramida? Bəli, bəli, Semiramida. O heç orada danışdı. Yəni, onu mən bilmirdim də şəxsən. Bildim, indi düzdə yarısı qaldı, söz verdi ki... Bu asma bağlar haqqında, elə mi? Bəli, asma bağlar haqqında. Aha. Mənim, Ares, siz nəsə bir şey yeni öyrəndiniz mi, yoxsa yox? Öyrəndim, niyə? Uşaqlar bir cürlərini soruşurdular, onları çox maraqlandılar. Mən heçsə, mən bir şey soruşmadım. Aha. Məlik, siz astroloji proqnozlara inanırsınız, yoxsa yox? Bax, bu kameraya baxaq. İnanırım. İnanırsınız. Özünüz hiss edirsiniz, məsəl üçün, nəsə qarşıdır gözləyəndə, yoxsa yox? Olur, bəzi hallarda hiss edirsən. Yaxşı bir şey hiss edirsiniz, daha çox yoxsa pis bir şey? Yaxşı şeylər hiss edirsiniz. Bəs bürcünüz nədirsin? Tərəzi bürcüdür.
Tərəzi. Tərəzi. Deyin görüm, siz hiss eləyirsiniz ki, maşında durursunuz, yoxsa yox? Hələ hiss eləməmişim. Hələ hiss eləməmişsiniz. Moraldır. Yaxşı, gəlin elə Firuddin müəllimin bugün iştirakçılarla maraqlı söhbət keçirdiyini görüb bir video xülasədə öz nümayiş etdirsinlər bizim rejissorlar və biz də baxaq görək bugün nələr baş verib. Məsləhət gördünüz ki, mən kimlərimi boğmaq lazımdır suda. Estağfurullah. Siz kimi xanımı boğma olar. Bundan sonra yasım yılaşdı, vəşi kimsə istəyər yaxın gəlmək. Demək istəyirəm ki, kimdən vot qapı znak podavlar? Əgər kim ki qorxacaqsa, heç yaxın gəlməsə daha yaxşı. Qorxan gözə çöp düşər. Belə, o xatan, nə bir cürsüz? Mən pələng, jolça. Pələng və dolça. Siz dediniz ki, pişik deyiləm. Deməli, dolça bir cürsüz, bilirsiniz ki, hava ünsürüdür də. Mən bayaq dediyim kimi, hava ünsürlü bürclər, od və hava ünsürlü bürclərlə rabitədə uğurludurlar. Maşının bagajına da baxın, xaric. Burada dörd gənc var, arzusuna çatmaq. İcazə versəz, sözünüzü deyəlim. Bizim planet necə deyil? Günəş. Təbii ki, planetlər deyil. O da ulduz, ardısı günəşdir. Onun yanında da planetlər var. Mən bilsin, bu sualı verəm. Belədir də, hər ulduz günəş ola bilməz. Amma ulduz kimi görünən, günəşlər ola bilir. Günəş, ay getir günəşin qabağına. Mənim buğam. Dünya qara olur da, hər yer qaranlıq olur. Bunun özəl, buna baxmağa, bu ki, yarısı gəlir onun qabağına, yarısı, buna baxmağa özəl açıqlar, zətlər düzəldiblər. Bu, eyni günəşdir. Bu, niyə bu günəş bu insanların gözlərinə əziyyət edir? Bizdə kör olan da var bunun üstündə. Allah Teala ayı o, deməli, həcmdə yaradıb ki, o günəşin diskini tamam tuta bilir. Amma tam tutulma halı olmadığı üçün bəzən, bir tutalım ki, balaca bir... Günəş görünür. Elə bir ki, qovun dilimi kimi bir hissədə çox güclü işıq olur. Elə adı gözlə baxsa, əlbəttə adamın gözünü dediyin kimi qamaşdıra bilər, gözünü koruya bilər. Bugün nəsə dünənki həyəcandan sonra, dünənki həyəcandan sonra bizdə olur belə şey. Mən artıq kifayət qədər təcrübə var. Bir gün həyəcanlı çox çətin keçəndə ikinci gün insanlar elə bir bütün güclərini itirirlər, eləmi? Elə hissiyyət vardı mı sizin aranızda? Rövşənin yeri görünürdü yoxsa yox? Gültəkin deyəsən xalq düşmanı eləyəcək axırda. Rövşən yerini tutub, Rövşən bugün zaldadır, bizimlə birlikdədir. Mən də yaxınlaşıram, sizinlə alışlarınızı rica edərdim. Rövşən, xoş gördüyün. Xoş gününüz olsun. Dünən elə bir ara özünüzü itirmişdiniz. Mən özümü itirməm. Yaxşı. Valla. Öz aramız. Mən fəxr edirəm. Siz dünən buradan burada dayanarkən bilirdiniz mi ki, Gültəkin sizi seçəcək yoxsa? Yox. Şübhəniz də yox idi ki, elə bir... Var idi. Var idi. Bəli. Yaxşı, hər halda bilirdi və bu fakt bizi sevindirir. Mənim fikrim üçün ümumiyyətlə ki, hər bir iştirakçı, baxmayaraq ki, bunlar deyirlər ki, burada indi yox hamımız dostluq falan fikir, hər bir iştirakçı bilir ki, əslində qalsa burada kim ona qarşıdır. Və buna subut olaraq bugün gecənin sonunda olan bizim səs verməmizdə. Və gələn görək, bugün bu səs vermə hansı nəticələr gətirəcək? Hələlik isə bugün Gülüoğlu şirkəti tərəfindən keçirilən xüsusi bir müsabiqə var idi və bu müsabiqədən hazırlanan xüsusi süjətə baxın ekranlarda. Bizim firmamız 1992-ci ildən bəri Azərbaycanda fəaliyyət göstərir. Bizim mərkəzimiz hal-hazırda İstanbuldadır, amma filialımız İstiqlaliyyət 35-dədir. Bir dənə təzəlik ki, açmışıq dükkan, bu Həsən Əliyev 65-dədir. Yəni ki, ehtiyac yoxdur heç kimi nəsə danışmaq bu bizim firmamız haqqında. Əsasən, amma bizim firmamız paxla üzərində qurulubdur. Amma hal-hazırda... Biz çeşitlərimizi artırmışıq. Demək olar ki, sizin də gördüyünüz bu stolun üzərindəki bu şirniyyatlar bizim bir balaca bir miqdarı sayılır.
İndi icazəniz mən bir konkurs sizə başa salım. Bundan biz paxlava karobkası düzəldirik. Bunu ümumiyyətlə biz yığanda iki əllə yığarıq, amma indi siz cəhd edib bir əllə yığacaqsınız. Siz qalibsiniz. Yəni komandanı qazandınız. Sizi təbrik edirəm. Əla. Paxlava qutusunu yığan bu gün Gültəkin və Gülə artıq bir tort qazandılar, yoxsa iki tort? Bir tort qalanlar şirniyyat. Bir paylaşdınız mı iştirakçılarla, yoxsa yox? Hələ yox, axşam oteldə. Eləmi? Çox gözəl. Həmişə olduğu kimi biz bizim iştirakçılarımıza imkan yaradırıq ki, onlar gün ərzində iştirakçılardan biri, komanda o həmin iştirakçını seçir ki, telefon əlaqəsi yaratsın öz yaxınları ilə. Və bu gün komanda elə bir qərar qəbul elədi ki, danışan olsun Arəş Kərəmi. Arəş Kərəmi bu gün BenQ Mobile şirkətinin dəstəyi ilə İrana zəng vurdu. İrana yaxınları hansı şəhərə? Təbrizə. Təbrizə. İrana zəng vurdu, Təbrizə zəng vurdu, orada öz yaxınlarıyla danışdı. Gəlin buna baxaq. Alo, salam. Salam, mama. Alo. Salam, mama. Salam, alo. Nə qalan, salam, Arəş. Yaxdıyam, çox sağ ol. Mama, dostlar sənə salam demək istəyirlər. Salam! Bütün Azərbaycanlılara salam. Sağ ol. Yeri var. Qoy danışsın. Mama, sevdiyinlə danışmaq istəyirəm. Dost olun birbirinizlə. Dost. Yoldaş olun. Dostum. Gündə birimizi şəkildə. Yaxın bu hədəf. Aha. Çox dəhşət bir yoldaşdır. Anlam, özünə çox müqayyətəm. Çox sağ ol. Mama, istəyirəm sev... Baş üstə, gözüm üstə. İstəyirəm sevdiyinlə danışam. Onu görürüm çox istəyir. Aha, dərsə gedibdi. Aha. Dərsədir, dərsdə. Aha. Dərsdə. Arəş, mən axşamdan danışa bilirəm, rahat danışa. İndi bu səs, bu səsə axşam çalsan baxa biləsən, deyilmiz ona? Ona görə ayrı bir söz demə. İnşallah çıxanda. Ha, bax gördüm mən çıxdı. Bizə bunu göndərin. Nurqaz... Baş üstə, baş üstə. Qonşuları mənlə dostum. Mamam, mamam... Yaxdı. Mama, bir dəqiqə sənə bir sözüm var. Mütri bənamə yəni fikrim Muraddır. Deyə ondan çox təşəkkür elə. Mama, indi istəmirəm. Da efirdə gedəcək bu. Çox uzun olmasın. Hamımıza müqa, hamımıza salam deyirəm. Təbrizdə, Ərdəbildə, Tehranda, Cəlamda. Bu gün biz karaoke müsabiqəsi elan elədik və bizim iştirakçılar oxudular. Oxudular, nə oxudular? Diqqətən baxın ekranlara. İsnijina belinki saçı. Tayını, mən burada onları görmürəm axı. Palubi zastavila v rukah tvoih rastaila slučajna. Vitir s moria. By my room, my love is a bit savage. Danger, or the hot juice there. Я не знал, я не знал, но все равно я тебе желаю счастья. Нам не зачем больше встречаться. Я все сказал. Алибаба, но она спасла свое
поляне траву. Зайцев полночь косили и при этом напевали странные слова. Не помогали ему отрешили. И очень хорошо с другой стороны. Че, брало? Кен бир да ухом яхта. Еш вакт. Кен арлаша ха. Ю турда бир да уху я долмады сен арамызда. Кенан, сіз не ухуйрдіз орда? Feelings manısı da. Yo, mən dedim bir vəfa verim. Bunlar ingilis dilinə qoydular. Ha. Mən bir faktı xatırladım. Azərbaycan dilində təəssüflər bir karaoke yoxdur. 13 batından biz məcbur idik rus dilində və ingilis dilində təqdim eləyək. Amma nə rus dili, rus dili kimi səsləndi, nə də ki, xüsusilə ingilis dili, ingilis dili kimi səsləndi. Kənan, bir arada mən bir saniyə belə orada kadrlarda gördüm ki, bir moment siz ayağınızı qoydunuz maşın üstünə. Hə? O ayaq belə yuxarı duranda qan əksinə işləyir, o yaxşı işləyir. Yəni əksinə işləmək yaxşıdır yoxsa pisdir? Arada yaxşı. Nəticəsi nə ola bilər bilirsiniz yoxsa? Belə də salamatçılıq. Elşən oxudu, Gültəkin oxumadı. Yox, Elxan oxudu, Lalə oxudu. Kim oxumadı? Firuz. Bax indi, elə bu gecə, burada bir balaca parça. Bir balaca, ən sevdiyiniz mahnılardır. Ola bilər ki, Azərbaycan mahnısı var sevdiyiniz, o da burada yoxdur. Hansı bir mahnı, bir balaca zümzümə eləyin biz də görək də. Yəni, buyurun. Valla, nə bilim. Elə adamı bir tər vəziyyətə qoymuşsunuz, valla. Olur, olur, Ərdən. Heç oxumuşsunuz, heç vaxt. Ox. Ərdən birdən də elə adamdır, mən də otururum, mən də o düz oxuyanda ətrafda deyənlər qaçır. Amma yenə də bir azca zümzümə eləyirsiniz, yoxsa yox? Vapsad indi bir dənə də mahnı yadımdır. Bu, deyirsiniz ki, maşın sürməyi sevirsiniz. Maşın sürənlərin əksəriyyəti də ilk növbədə bizim Cinin, Nadirin, Nəxt Pul qrupunun, Əliyansının və Saxs Nizaminin Saxsol mahnısını işitmişsiniz, bizim soundtrackimiz. Çox gözəl mahnı. Oradan. Ondan bir parça xatırlada bilərsiniz, yoxsa yox? Ancaq o... Ha, buyurun. Sağ sol maşınım efirdədir. Sağ sol. Sağ dalı yadımdır. Başı da yadındaydı ki, bir dalı da yadında düşdün. Yaxşı, başqa kim oxumadı bu gün ərzində? Anar, sizdən səs çıxmadı ha. Trio oxuyurduq da. Trio. Həsən nə? Həsən mə? Kənan. Kənan. Ha, o Felix mahnısı nə? Yox. Kirkorun mahnısı. Hə, tam oxudu, tam oxusun. Tam oxusadı, tam oxusadı. Areş. İran mahnıları təəssüflər bizdə yoxdur əzizim. Amma bir İran parçası qısaca olaraq imkan var mı oxumaq? Gözəl şeir dediniz nə? Bəlkə bu gün bir mahnı oxuyasınız. Vallahi səsim yox. Səs mənim də səsim yox. Heç kimdə burada səs yoxdur. Biz musiqi müsabiqəsi deyil ki burada. Hər halda da yəni. Yaxşı, əl çalın onda. Əl çalsınlar onda. Qoy əl çalsınlar. Qoy deyən, qoy ritmi özü verəcək. Ay anar anar bir abe balinam şabnam rolenar bir abe balinam ay reklamlara bakın biz okuyuruz reklamlara bakın ay anar anar bir abe balinam şabnam rolenar bir abe balinam darhan bas Beləliklə birlikdəyik, biz yenə də birlikdəyik, maçlı bir rahatçısı olsundayıq. Olduqca çətin, həyəcanlı gün yaşadıq dünən. Qarşıda, inanın mənə ki, çox maraqlı bir hadisələr var. Qarşıda çox maraqlı hadisələr var, çox dolğun bir hadisələr var. Və bugün mən sizin seçiminizlə bağlı bir neçə suallar verəcəm. Yəni, bu vacib məsələlərdir. Amma ondan qabaq, gəlin bir video, video sujetə baxaq. Bu video sujetdə isə yenə də bizim iştirakçılarımızın asudə vaxtının daha maraqlı keçməsinə bir qonaq dəvət eləmişdik və o qonaqlar bizim iştirakçılarla birlikdə maraqlı dəqiqələr yaşadılar. Diqqət ekranlara.
bu da bu. Mən hörmətli tamaşaçılar, ən həyəcanlı, ən çətin dəqiqələrə yaxınlaşıram. Mən bir daha xahiş edirəm bizim operatorlardan və sizdən hörmətli tamaşaçılar, ilk növbədə Azercell, Simsim və Gənc Sim abonentlərinə diqqətli olasınız. Bir daha bizim iştirakçılarımızın SMS nömrələrini xatırladıram. Ona görə ki, hər bir göndərdiyiniz səs həll edici ola bilər. Diqqət ekranlara və mən bir daha iştirakçılarımızın adlarını çəkirəm və SMS nömrələrini xatırladacağam. Həsən Rüstəmov ekranlarınıza gələcək bir neçə saniyədən sonra. Həsən Rüstəmov, bax belə. Həsən Rüstəmov SMS nömrəsi 88101. 88101 SMS nömrəsi, Rasim Vəzirovun SMS nömrəsi 88102. Lalə Həsənovanın SMS nömrəsi gəlir ekranlara. Lalə Həsənovanın SMS nömrəsi 88103. Görürsünüz, Kənan Mahmudov 88104. 88104 SMS nömrəsi. Famil Hüseynov 88105 SMS nömrəsi. Areş Kərəmi 88106 SMS nömrəsi Areşin. Yulia Əliyeva 88107. Çoxlu-çoxlu öpüşlər göndərir sizə. Fərid Abdullayev 88108. Qəmli olsa da öz qələbəsinə inanan Fərid Abdullayev 88108. Firuz Mehdizadə 88109. Maşını birbaşa, yəni sürməklə, məqsəd ilə sürməkdir maşın qazanmaqda. Firuz Mehdizadə 88109. Kamran Qədirov 88110 SMS nömrəsi. Kamran Güzdür səslənizi. İlşən Heybətov 88112. Anar Həmzəyev 88113. Anarı görürsünüz ekranlarda. Elxan Əhmədov 88115. Elxan dünən çox kədərli dəqiqələr yaşadı. Gültəkin Əlmuxtarova bu kədərli dəqiqələrə dünən səbəb olan hərəkətlə. Gültəkin Əlmuxtarova 88116 sizə xənalı əlləri ilə salamlar söyləyir. Və nəhayət Əlvan Qurbanova. Bəh. 88117. Bu bizim iştirakçılarımızın SMS nömrələri idi. Mən onları sizə xatırlatdım. Və mən bu arada sizə bir sualla yaxınlaşmaq istəyirəm. Mən bir daha sizdən soruşmaq istəyirəm. Kimsə, kimdənsə bir şikayəti varmı? Xeyr, Murad müəllim, belə şikayət yoxdur burada. Heç kəs bir-biri ilə mübarizə aparmayıb. Arada bir dənə... Mən üzr istəyirəm, mən bir saniyəlik belə efirimizi saxlamaq istəyirəm. Ona görə ki, telefon xəttində çox sevilən bir insan var. Həqiqətən çox super bir insan var. Bu insan bugün bura təşrif buyurmalıdır. Təəssüflər müəyyən səbəblərdən gələ bilmədi. Telefon xəttində Türkiyənin, Türk dünyasının böyük musiqisinin imperatoru İbrahim Tatlısəs. İbrahim bəy, eşidirsə bizi. İbrahim bəy. İbrahim bəy. Eşidirəm sizi. Axşamınız xeyir olsun. Sizin də axşamınız xeyir olsun. Necəsiniz, nasılsınız? Sağ ol, çox təşəkkür edirəm. Siz necəsiniz? Təşəkkür edirəm sizə. Bizləri minnətdarımızı bildiririk sizə ki, bizimlə telefon əlaqəsi yaratdınız. Çox şadıq sizi eşitməyə. İbrahim bəy, siz otelə uzaq mısınız buraya? Efendim? Bizim qaldığımız otelə uzaq mısınız? O qədər deyilik. Yaxın mısınız? Efendim? Bizim yaxınıq, bəli, yaxınıq sizə. O zaman ben oraya geliyorum. İbrahim Tatlıses gelir bura. Hanımlar ve canablar. Türk musikisinin imperatoru İbrahim Tatlıses. Telefonla alaka sakladı. Bak gördüğünüz gibi yani imperatora doğrudan yaraşan bir... Efendim? Dayanamadım. Orada o insanların coşkusunu görünce ben 3 saat program yaptım. Hamı çok şad olardı İbrahim Bey sizi burada görmeye. Geliyorum. Biz səbirsizliklə sizi burada gözləyirik. Tamam, gəliyorum. Olur, o zaman biz bəkləyirik sizi. İbrahim Tatlıses bir neçə dəqiqədən sonra dediyinə görə burada olacaq. Çox böyük şərəf verəcək. Hürmətlər. Çox böyük şərəf verəcək siz, efendim. Tamam. Təşəkkürlər, biz səbirsizliklə sizi gözləyirik.
Şovumuz davam edir, xanımlar, canlar. İbrahim Tatlıses bu günlərdə bizim Bakıda qonaq da demək olmaz. Elə bir öz torpağından gəlir. Hər bir Türk oğlu öz torpağında, Türkdü, öz torpağında, öz vətənindədir. Biz böyük səbirsizliklə böyük sənətçini burada bu studiyada gözləyirik. Maşın reality şovusunda gözləyirik. Hələlik isə mən bu məsələdən bağlı sizə müraciət edirəm bir daha. Bir daha sizə müraciət edirəm. Yəni sizin aranızda olan münasibətlər bu gün həqiqətən həll edici ola bilər. Hörmətli iştirakçılar, siz hamınız deyirsiniz ki, burada bir problem yaşanmır. Mən bir məsələni çatdırmaq istəyirəm sizə, Ərvan xanım. Bilirsinizmi, Kənan, Ərvan xanım ümumiyyətlə çiçək deyənlərin əksəriyyəti. Mənim xətrimə bir oğlan gəlir, bir kişi daha doğrusu. Adı Vagif Rüstəmov idi. Maşın birin iştirakçısı idi və çox maraqlı bir, çox maraqlı bir söz dedi o bir dəfə. Biz seçimləri aparanda, o zaman... Seçimləri aparanda və bura onu dəvət edəndə növbəti dəfə komanda onu çıxarmaq istəyirdi və o humanisti ilə, təşəkkürlər Lali, humanisti ilə seçilən bir iştirakçı idi və çıxanda xalq sevimlisi Allahverdi Məmmədovun adını çəkdi. Yəni, belə deyək də, kifayət qədər o populyarlıq qazanan bir iştirakçımız idi və ən maraqlısı o idi ki, əslinə qalsa bu iki nəfər burada deyilənə görə dost idilər. Və Vagif çıxanda öz seçimini oyunla əsaslandırdı ki, mən, bu insan mənə ən çox zarafat edirdi, mənim yaşıma uyğun olmayaraq, mənim yaşım var idi, filan feşməkən oyan, bir də mənə cəmat tanıyır, amma bu nədənsə bax belə bir seçim elədi. Mən demirəm ki, Ərvan xanım da elə edəcək, amma hər bir iştirakçıya burada, bir kəlmə söz deyəndə, zarafat edəndə yadda saxlayın ki, mübarizədir. Hətta iki yaxın dost da belə yaxın müddətdə, bu da günlərdən ölçülür burada, birdən dönüb sizin rəqibiniz ola bilər. Mənim üçün ən maraqlı hal odur ki, bugün biz bunun şahidi olacaq. Seçim hansı insanı seçirsinizsə, onu hansı müddətdə həll edirsiniz və bunun əsas səbəbi nədir? Firuz, izah edə bilərsiniz? Rasim. Üzr istəyirəm, üzr istəyirəm, üzr istəyirəm. Mən nədənsə sizə hər zaman Firuz deyirəm. Rasim, üzr istəyirəm. Buyurun, Rasim, buyurun. Yəni, mən seçimimə görə, nəyə görə seçirəm? Nə bilim olar? Yox, seçimizi hansı müddət ərzində formalaşırsınız və əsas nəyə tutursunuz? Yox, mən başa düşmədim bu sualı. Siz kiməsə səs vermişsiniz, eləmi? Kimdir bu adam? Xanımlar, canımlar, mən üzr istəyirəm, bizdə Ərəb əmirliklərindən bir zəng var, mən xahiş edirəm, bir dəqiqə. Alo. Alo. Bəli, salam iləkim. Salam iləkim, Murad mənim, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, haradan gəlir zəng? Biz sizə Ərəb əmirliklərinə zəng eləyirik. Hansı şəhərdən? Dubaydan zəng eləyirik. Dubaydan, çox gözəl bir alqışlar gəlsin Dubaya. Xanım, təqdim edin özünüzü. Mən adım Dünyadır, mən evliyəm, Türkçal anasıyam, burada yaşayıram. Və mən rəfiqəm də orada iştirak edir, Gültəkin xanım. Onu buradan çoxlu qıcaq da olsa... Tanışdınız yəni siz? Çox rəfiqəyik onunla. Pardon, bir dəqiqə üzr istəyirəm, təkrar edə bilərsiniz? İşidə bilmədim xanım. Necə, anlamadım. Rəfiqəsiz. Bəli, bəli, biz onunla... Tanışsınız, bir dəqiqə mən yaxınlaşım onda Gültəkinə. Gültəkin, kimdir bu? Dünya xanım. Durdun. Və mən başa düşürəm, haradan tanışsınız siz? Biz bir yeri Mingəçeviri'də oda. Tanışsınız yaxından? Çox yaxından. Haçın tanışmışsınız axırıncı dəfə? Axırıncı dəfə az olardı. Dünya xanımın telefon zəngləri, buyurun, danışın, danışın. İki dənə... Danışın, mənə niyə danışsın, oyunla danışın. İki dənə də evladı var. Bilir, özü evlatlarının da bilir. Danışın, salam söyləyin. Salam deyirəm sənə, çox sağ ol, sən necəsən? Çox sağ ol, yaxşıyam canım, o səbirli ol, Allah qalı həmçə səbir eləyənləri sevir, yəni arxain ol, inşallah Allahın kömək eləsən, udacaqsən. Çox sağ ol, çox sağ ol. Udmasan, gəl burdan bir də maşın hədiyələri. Çox sağ ol, inşallah, inşallah. Öpürəm səni, bağrıma basıram. Evdəkilər də öpürəm səni çoxlu, çoxlu. Biz də sizi öpürük canım, özünüzdə müqayət olun, Murat Həsən. Təbrik edirəm, çox güzəl verilişlər aparırsınız. Təşəkkürlər, minnətdarım xanım sizə. Hələ diqqətlə baxırım, bir neçə dəqiqədən sonra... Bəli, bəli, bilirəm. İbrahim Tatlıses gələcək buraya. Və
Vəssalam. Bu da son. Diqqətlə baxın bizə. Ona görə ki, mənim fikrimcə bu gün nəinki Azərbaycanda, Türkiyədə də, bütün Türk dövlətlərində bizə diqqətlə baxılır. Ona görə ki, çox ünlü bir sənətçi, çox böyük bir müğənni, çox gözəl bir insan İbrahim Tatlıses şəxsən təşrif buyuracaq buraya. Hörmətli tamaşaçılar, siz də diqqətlə izləyin efirimizi. Maşından ayrılmayın. Bu gecə vaxtında bizə baxan tamaşaçıların da dərin təşəkkürümü bildirirəm. Çox adam şikayət edir ki, bu gecə çox gec çıxır veriliş, amma biz bunu etməyə məcburuq. Ona görə ki, filmimiz çox böyüdü. Yəni burada o yaşanılan həyəcanlar çox böyükdü. Mən və bir dənə də zəng var. Üzr istəyirəm. Yəni Berlindən bu zaman zəng var. Berlində yaşayan bir Azərbaycanlı. Buyurun, alo. Alo. Salam, xoş gördük. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Hardan zəng vurursunuz? Deyəsən Berlindən. Berlindən. Berlindən? Almaniya. Çox gözəl. Almaniyadan zəng vurursunuz. Yolu gələ-gələ zəng vururdum. Xahiş eləyirdim mənə birləşdirsinlər. Evə gəldim, çatdım. Xahiş elədim. Axırı sağ olsunlar. Sağ olsunlar. Mən dünən baxdım. Yəni, bizim xanımımız bir insana çatdı orada. Bəli. Anda siz orada dediniz ki, müəyyən pulu harasa xərcləmək istəyirdi. Burada mən o həmin Rövşənə üzümü tut deyirəm. Yəni, bura. Rövşənə yaxınlaşıram bir dəqiqə. Almaniyadan zəng Rövşənə birbaşa. İşləyirəm, adınızı təqdim edin özünüzü. Rüfət. Rüfət, buyurun Rüfət. Bura, sən o part xərcləyəcəni bilmirəm. Elə dediyim yerə. İpanizənlik liftornik. Aha. Mən... Yani istemeye ne var bütçede ya size говорю. Ага. Ты поз я позвоню на этот номер, который вот сейчас я звоню. Ага, да, я понял. Я там 13 кодов скажу, номер 13. Он у тебя он рагамлы. Ну есть. Стерионен на 1500 евро получишь. Спасибо тебе большое. Спасибо. Да. Куда? Алеш. Rüfət, Rüfət. Потом там один моя жена здесь. Efe? Моя жена смотрю сейчас, женой сижу, семьёй. А yoldaşınızla baxırsınız? Baxırıq. Yəni ana balet tam Kenan. Потому что балет там Kenan azarkeşli eləyir Rüfətin xanımı. Eşidirəm sizi, buyurun. Balet потому что он Nakhchivanec. Kenan mən də sənin yerindən biraz. Qan çəkdi. Qan çəkdi sən. Kim, yəni dünən kimsə gəlmişdi ora, nəsə dedi, bilmirəm. İndi keçən dəfə maşını axtıman, nə apardı? Yerli pərəksi eləmirəm. Eləmin, əlbəttə. Sonra bu dəfə də sən aparmaqsa, heç nəyə də ağlama. Həyatda o kövrəksən, bizimkilər hamısı kövrək olur. Ağlama, ancaq həyatda mübariz ol. Oradakilərə deyirəm, heç nəyə ağlamayın. Həyatda heç vaxt öz kiməsə yazdığınız gəlməsin, çalışın yaxşılıq elən, ancaq heç kimə yazdığınız gəlməsin. Çünki həyatda çətinliklə insan nəyəsə nail olur. Yazdığı gələndə kiməsə heç vaxt adam heç nəyə nail olmur. Təşəkkürlər Rüfət sizə, təşəkkürlər. İnsanlar bura zəng vurub öz təcrübəsi ilə bölüşür. Bugün mən Rüfət sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Sağ ol. Bir də ki, o... Buyurun, buyurun. Efir vaxtımız sonuna çatır. Xayiş edin. Biraz... Bizim mənfur qonşularımız da bu verilişə baxır. Mənim qonşum var ermənidir. O da baxır. O da ona zəkazat edirəm ki, 2 gündür də. Deyirəm, bax ki, gör Azərbaycanda nələr var. Azərbaycanda nə şey, nə insanlar var. Azərbaycanda nə kanal var. Biz hər zaman... Çox sağ olun, Fəhd. Çox sağ olun dediyi sözlərə görə. Çox sağ olun, həqiqətən. Mən çox sevinirəm ki, üzümüzə böyük bir gün gəlir. Üzümüzə Azərbaycanlıların, dünya Azərbaycanlıların həmrəliyi günü gəlir. Və Rüfət bəlkə ola bilər ki, birinci Azərbaycanlıdır ki, bugün zəng vurub, nəinki bizim iştirakçılara, hətta keçmiş iştirakçılara, hətta bütün Azərbaycana, Almaniyada həmrəy oldu. Və bizim düşmənlərimizə hər zaman sübut eləsinlər ki, hər yerdə, Azərbaycanlılar hər yerdə sübut eləsinlər ki, bax, burada bu torpaqdan yoxdur heç yerdə. Bilin, Azərbaycan irəli gedir. Hər yerdə də bunu tam sərbəst deyə bilərsiniz. 100%. Təşəkkürlər. 1500 avro məbləğində pul köçürüləcək sizə. Düzdür,
bu xeyirxah işlər üçün nəzərdə tutulub və Rövşən də indi söz verir ki, oradan da belə. Biz hər halda bu haqda süjet çəkəcəyik, hörmətli tamaşaçılar, və sizə göstərəcəyik. Yalnız süjet vasitəsilə. Təşəkkürlər, çox sağ olun, çox sağ olun. Minnətdaram sizə. Maşın reality şovusu, maşın reality şovusu ümum Azərbaycan şovusunda dönür. Hər biriniz bura zəng vurub özürək sözlərinizi deyə bilərsiniz. Bizim iştirakçılara dəstək ola bilərsiniz. Ona görə ki, doğrudan da onların dəstəyə böyük ehtiyacı var. Necə ki, siz hörmətli tamaşaçılar, Azərbaycanda yaşayan tamaşaçılar, Azersel, Simsi və Gənc Sima bəyənitləri mütləq səs verin. İndi böyük bir hadisələr baş verəcək burada. Burada biz nəinki burada əyləşib bir insanın buradan şovdan getməsini görəcəyi, hətta gördüyünüz kimi bir daha anons edirəm, bir daha onu bildirirəm. Böyük sənətçi İbrahim Tatlıses bizimlə birbaşa əlaqə yaradıb, söz verdi ki, gələcək indi hal-hazırda bu studiya. Biz səbirsizliklə böyük sənətçini gözləyirik burada. İbrahim Tatlıses burada bir neçə dəqiqədən sonra olacaq. Dəyərin təşəkkürlər. Bir daha mən iştirakçılarla bağlı bir neçə suallar vermək istəyərdim. Bilmirəm, vaxtımız necədir bizdə, rejissorlar desinlər, efir vaxtımızdan problem yoxdur ki. Çox gözəl, çox gözəl. Mən sizə yaxınlaşıram, mən sizə yaxınlaşıram. Bugün hər biriniz seçim etdiniz. Kimin fikrində var ki, bugün gedəcək? Kim onu düşünür? Bak, kimin ürəyinə damıb ki, bugün mən gedəcəm? Kim? Maraqlı. Üç nəfər. Özü maraqsızdır ki, üç nəfər yaxın-yaxın deyənən. Famil, sizin ürəyinizə damıb ki, gedəcəksiniz? Bu həyəcanı biz hər gün hiss eləyirik. Hər gün hiss eləyir. Yox, mən başa düşürəm, hamı onu hiss eləyir. Hamı deyir ki, mən ola bilsin ki, bugün heç kim burada, heç bir garantiya yoxdur və mən ona görə də bu şərtləri biz quranda, biz ədalətli oyun keçirmək istəyirik və mənim fikrimcə iştirakçılar da sübut eləyir ki, oyun doğrudan da ədalətli keçirilir mi, yoxsa yox? Əlbəttə ədalətli keçir. Sadəcə olaraq şübhələnirəm ki, bir gün mən gedəcəyim. Kənan, sizcə kim sizə qarşı səs verib burada? Var ümumiyyətlə sizin adınız orada? Adım var, ona 100% əminəm. Siz də Gültəkin kimdən özünüz özünüzə səs verməmisiniz ki? Sujetdə onu baxanda bilərik. Baxarıq, əlbəttə baxarıq. Hara gedəcək? Baxarıq. Kəmran, bəs siz niyə fikirləşirsiniz? Siz ki, maşallah, heç kimdən burada probleminiz yoxdur. Sizi burada belə deyəndə ilk baxışdan heç kim çıxartmaq istəmir. Yox, ona görə yox. Prosta bir yalnız stres də keçirdirik, həyəcanına görə. Allahın işi də çıxdı. Aha. Yəni, heç kimdə belə deyək, ona görə mən diqqətlə sualı dinləmədiniz. Mən dedim, kimin ürəyini damıb? Yəni, kim bunu daha çox başqalarından hiss edir ki, mən gedəcəm? Hörmətli xanımlar və cənablar, hörmətli tamaşaçılar, mən bir daha sonuncu dəfə xatırladıram bizim iştirakçıların SMS nömrəsi səs vermədən qabaq. Mən bir daha bunu xatırladım ki, siz biləsiniz. Ona görə ki, indi hal-hazırda mənə bax xüsusi rabitə vasitəsilə xəbər çatdırdılar ki, orada günün lideri məsələsi hər saniyə belə dəyişir. 5-6 iştirakçı var ki, onlara daha çox səs verilir və mən sizə xatırladım ki, hörmətli tamaşaçılar, bu vacib məsələdir. Çox vacib məsələdir. Hörmətli tamaşaçılar, bizim səs verməmiz zamanı, səs verməmiz zamanı 2 nömrə çıxacaq. Komanda təxmin etdiyi və kənarlaşdırmaq istədiyi şəxsin tərəfinə siz ya qalsın deyəcəksiniz, ya getsin deyəcəksiniz. Amma bir faktın nəzərə alın ki, qalsın olsa belə, kifayət qədər səs olsa belə, gün ərzində toplanan SMS-lər bu səslərin üstünə gələcək. Bu səslərin üstünə gələcək. Ona görə də dayanmadan bir daha Həsən Üstəmov 88-101 bu sonuncu saniyələrdir, sonuncu dəqiqələrdir. Ona görə bu haqda mən sizə məlumat verirəm. 88-101 Həsən Üstəmov, Rasim Vəzirov 88-102, Lalə Həsənova 88-103, Kənan Mahmudov 88-104, bir daha Azərsel, Simsim və Gənclik Mabaniyyətləri. Məhz bu nömrələrə boş SMS göndərib, siz boş mesaj göndərib, siz səs vermiş olacaqsınız. Kənan Mahmudov dedim, Famil Hüseynov 88-105, Areş Kərəmi 88-106, Gül Əliyeva 88-107, Fərid Abdullayev 88-108, Firuz Mehdizadə 88-109, Kamran Qədirov 88-110, Məlik Həsənov 88-111, Elşən Heybətov 88-112, Anar Həmzəyev 88-113, Elxan Əhmədov 88-115, Gültəkin Əli Muxtarova 88-116 və ən nəhayət Əlvan Qurbanov 88-117. Xanımlar, cənablar, mən
Mən burada səbirsizliklə İbrahim Tatlıses'i gözləyirəm. Hal-hazırda o şəxs zəng Bakıdadır. Sabah da böyük möhtəşəm bir konsert keçirəcək. Heydər Əliyevin sarayında və bugün bir konsertdən sonra bizi ilə telefon əlaqəsi yaratdı İbrahim bəy və söz verdi ki, bizim studiyamıza gəlir. Səs vermə haqqında olan xülasəyə diqqətlə baxıb, bugün indi üzr istəyirəm hörmətli tamaşaçılar, biz efirimizdə baş verənlər qəflətən baş verir. Ona görə də mən biraz məcburam bu baş verənlərə uyğunlaşım. Beləliklə, səs vermə ilə bağlı xüsusi bir video süjetə baxmamadan öncə mən böyük məmniyyətlə bura Dəyirman qrupunu dəvət edirəm. Bugün dəstək olacaqlar. Buyurun, gəlin uşaqlar. Dəyirman qrupu gəlib və bir xanımla da gəlib. Salam, xoş gördük. Salam, Elmir, xoş gördük. Salam, necəsiniz? Çox gözəl yenə də maşın. Neçə belə maşınlara çıxasınız bura? Çox sağ olun, təşəkkürlər. Çox şadıq bu günləri burada iştirak eləmək. Xanımı təqdim edəmək. Xanım deməli Şirin. Bu bizim yeni layihəmizdir. Yəni yeni albomumuzdan inşallah yanvarın axırında yeni albom çıxır Dəyirmanın və Şirinlə bir layihə elədik. Çox gözəl. Yeni ekskluziv olaraq bu günləri burada maşınçı olur. Çox gözəl. Bizim iştirakçılar dəstək olun. Buyurun Elmir, Məlik və Şirin. Buyurun. Ooh.
Çox sağ olun. Bax belə. Təşəkkür edirik. Çox sağ olun. Elmir, təşəkkürlər. Məlik, təşəkkürləşirik. Hamıya uğurlar dəyirmandan. Sağ olun, təşəkkürlər. Xadımlar, canımlar, mən bir daha xatırladım ki, mən böyük məmniyyətlə, böyük səbirsizliklə burada İbrahim Tatlısəsi şəxsən gözləyirəm. Çox bəkliyoruz. Xanımlar, mən böyük məmniyyətlə qeyd etmək istəyirəm İbrahim Tatlısəs. Masuri əlçisi olsun onun misafiri. İbrahim Tatlısəs şəxsən təşrif buyurur buraya. İbrahim Tatlısəs, Türk musiqisinin imperatoru. Vəh, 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 vəh! İbrahim Tatlısəs bugün buradadır İbrahim. O kadar güzel işten alkış çaldınız ki ben dayanamadım. Dedim ben oraya gideyim. Hoş bulduk. Hoş geldiniz söylediler. Bu yarışma Türkiye'de vardı, kaldırdılar. Evet. Evet. Çoğu bayıldı. Ha? Sen kazanacağını nasıl yani? Kaç gündür buradasın? Yani 4 gündür. Ne? 4 gündür. 4 gündür tutuysan böyle. Evet. 4 gün ərzində bizim iştirakçılar İbrahim Bey, 4 gün ərzində iştirakçılar bunlar maşının ətrafında əllərini heç yerə buraxmırlar. Allah Allah. Yani böyle duruyoruz. Bir tane kaldırırsan birini bırak. Tamam, böyle kaldırıyoruz. Birini tutuyoruz. Hele karşıda 15 gün var böyle. Tam 18 gün dayanmamız gerek. Kaç? 18 gün. Allah korusun. Allah korusun. İnşallah. Ben Türkiye'den size selam getirmişim. Gelin, gelin, gelin İbrahim Bey. Bir alkışlar gelsin. Hakikaten de çok büyük... İbrahim Bey çok büyük şeref verdiniz hakikaten gelişinizde. Sağ olun. Bugün ben de konserin evvelinde sizi izledim. Doğrudan da çok büyük... Yani hissolundu ki hakikaten İmperator adı büyük bir eziyet, büyük bir tecrübe esasında korundu, saklandı ve kazanıldı. Biz Bakıda çok büyük şerefle sizi gözlüyorduk ve çok şadık ki buradasınız. Bizim iştirakçıların sizin desteğinize çok büyük ihtiyacı var. Ben onlara sabır diliyorum. Sabır diliyorum. Aslında onlar için bu araba önemli değil. Onlar burada aslında bir yarışmanın şeyindeler. Yani ben daha mübarek, azimliyim, evet. Daha azimliyim, daha güçlüyüm. Aslında herkes birbirine gücünü ispat etmek istiyor. Yoksa araba ne olur? Araba el kiri. Çok güzel. İbrahim Bey, bir meseleni de hatırladım size ki adi dayanmak değil. Yani gün ərzində bu insanlar birbirinden yani muhabbet edip birbirine söhbet edip müsabakayı geçirip gün ərzində heresi kapalı bir ses filmi yapıyor. Yani gün ərzində heresi keçip bir rakip tarafı ses alır ondan. Yani der ki ben falan iştirakçıyla birlikte olmak istemiyorum ama kapalı geçiyor. Yani bu ses vermenin neçileri de artık elimdedir. Yani icazə verseniz sizinle birlikte bu ses vermenin neçilerini açıklayalım. Olur mu? Olur tabii. Olur. Hayır, şey derdim ki ben xüsusi kutunun yanına yakınışım. Burada
Buyurun, rahat əyləşə bilərsiniz. Mən xüsusi kutunun yanına yaxınlaşırım, hörmətli tamaşaçılar. Və burada artıq səsləri, nəticələri var. Bizim iştirakçılar gün ərzində səs veriblər və bu səslərin nəticəsi də odur ki, mənim indi hal-hazırda əllərimdə. Bugün biz şouda bir nəfəri itirəcəyik. Bu insan kim olacaq? Famil Hüseynovun adı var burada. Famil Hüseynov, SMS nömrəsi 88105. Famil Hüseynov burada. Həsən Rüstamov bu arada gəlir. 88101 SMS nömrəsi olan Həsən Rüstamov. Məlik Həsənova qarşı səs verənlər var və bu da maraqlı bir faktdır. Anar Həmzəyev, adınız şəkildi, təbrik edirəm. Rasim Vəzirov burada gəlir. Rasim Vəzirov təcrübəli bir şəxs və o da burada. Lalə Həsənova, inanılmaz bir dəqiqələr, amma Lalə sizin də adınız burada çəkildi. Şübhəsiz ki, Gültəkin. Gültəkin Əli Muxtarova 88116 SMS nömrəsi. İbrahim bəyin dəstəyi bərkəzlə sizə kömək oldu Əlvan, amma sizin adınız burada var. Əlvan buradadır. Həsən, yenə də siz, artıq ikinci dəfə, eləmi? İkinci dəfə Rasim. Kamran Qədirov. Diş həkimi, ola bilər ki, kimsə burada, ümumiyyətlə, heç kim burada dişlərindən şikayət eləmir. Ona görə də diş həkiminin burada mövcudluğunu o qədər vacib saymırlar. Diqqət, Fərid Abdullayev burada. Nə? Yəni qalarlar mı bunlar? Bunlar iştirakçılar artıq bunlara qarşı səs veriyor. Ha. Yəni bunları istəmir. Ha, bunları istəmir. Özləri özlərinə, yəni kəndilə-kəndilərinə səs veriyor. Əlvan Qurbanova ikinci dəfə. İyi ki əl vurmuşam sizə. Kənan Mahmudov da bu arada var. Kənan bəy. Birazəri İran vətəndaşı. Arəş Kərəmi burada. Və ən çox qarşına onun əleyhinə səs toplayan Həsən Rüstamov xanımlar və cənablar. Həsən Rüstamovun SMS nömrəsi 88101 və Həsən beləliklə 3 səs özünə qarşı səs topladı. Mən bu arada şounu apara-apara İbrahim bəyə də bir balaca aydınlıq verim bu vaxtdan. Komanda özü kiməsə qarşı səs verdi. Yəni bu takım bir çocuğun burada qalmasını istəmir. İstəmir. Ən əleyhinə ən çox səs toplayan şəxs şoudan kənarlaşdırılmalıdı. Onun 60 saniyə vaxtı var ki, buradan gəlsin, xalqa müraciət etsin. Xalq ona çoxlu-çoxlu SMS göndərsə, etimad bildirsə, o zaman o burada kalır. Qalsa belə, istədiyi şəxsi buradan kənarlaşdıracaq. Kəndisi. Ha, söz sahibi oluyor. Evet. Bugün İbrahim bəyin sözlərinə əsasən söz sahibi olabilirsən, olabilsin ki, Həsən oldum. Həsən Rüstamov, sizi çağırıram buraya. Xalqa müraciətdə Həsən Rüstamov, xanımlar, cənablar. Diqqət Həsən Rüstamova. Xoş gördük Həsən, buyurun. Həsən, 60 saniyə vaxtınız var ki, siz 60 saniyə ərzində xalqa müraciət edirsiniz. Ən təsirləndirici sözlər deməlisiniz ki, xalq sizi bəyənsin, xalq sizə səs versin. Bu alınsa belə söz sahibi olacaqsınız. Buyurun. Mən Azərbaycan xalqına müraciət edirəm. Dostlarıma, tanışlarıma, valideynlərimə, qohumlarıma mənə səs versinlər. Çünki mən indi Dan Mamed onların səslərində bir nujdaç olan bir adamam. Mənə gəlir ki, əgər mən səs toplasam, mən düzgün bir seçim eləyərəm. Heç kim də ondan incinməyəcək. Və salam. Və salam, təşəkkürlər.
Həsən, hələlik siz iştirakçısınız. Keçin, əyləşin. Və yerinizi əyləşin, dedi, yerinizi tutun. Mən bu arada, İbrahim bəy, bu fasilə zamanı, yəni bizim xalqımız indi səs verəcək. Mən sizi, mən bilirəm ki, çox çətin bir, çox zor bir konsert keçdi. Həqiqətən, çox super bir konsert keçdi. Və mən orada, o konsertdə olarkən, İbrahim bəyin tamaşaçılarla doğumlaşdığını gördüm. Və mən hiss elədim ki, Azərbaycanı nə qədər sevir bu insan. Azərbaycanı doğma evindən kimi gəlir və mən çox sevinirəm bu faktda. İbrahim bəy, bir şeyi də mən xatırlatmaq istəyirəm. Mən bugün onu deməli idim. Mən də burada evet, şey yapacağım. İbrahim bəy, bir neçə il bundan qabaq, təxminən 3-4 il bundan qabaq, mən Türk kanallarının birinə baxırdım. Dekabr ayının, yəni bu Aralıq, elə mi? Aralıq ayının 12-si idi və siz şovdaydınız, İbo şovdaydınız. Çox böyük məmniyyətli hamını seyr edirdik. Müsafiriniz də o gün Azeri qızı Günəl idi. Böyük dəstək göstərdiniz bir şəxs. Və orada bir kədərli bir məlumat gəldi sizə. Dedilər ki, bəs Azərbaycanın Cumhurbaşqanı Haydar Əliyev vəfat etmiş həmən gün. Həmən gün mən diqqətlə izlədim sizi və siz o zaman çox kövrəldiniz və bir super bir şarkı ifa etdiniz onun şərəfinə, usta mahnınızı ifa etdiniz. Onun xatirəsi. Allah məkanını cənnət etsin. Təşəkkür edirəm. Mən bizə çox-çox amin. Bizə çox-çox insanlar müraciət edirlər ki, bu imperator, imperator nə deməkdir, nə deməkdir imperator? Mən bax bu bir neçə jestlərmi deyim, bir neçə hadisələrlə deyirəm ki, həqiqətən əsl imperatorsuz və Türk musiqisini hər yerdə təbliğ edən, Türk dünyasının böyük bir sanatçısısınız. Təşəkkürlər bir daha. Çox böyük şərəf verdiniz ki, bizim şovumuza gəldiniz. Təşəkkürlər. İbrahim abi. Mən təşəkkürlərimi bildirirəm, bir daha üzr istəyirəm. Zıqan Holdinga dəyərli təşəkkürlərimi bildirirəm. Əziz dostumuz, qardaşımız Səlahəddin Atalaya dəyərli təşəkkürlər. Səlahəddin buradadır. Səlahəddin, buradasınız, buyurun. Səlahəddin Atalay da buradadır, qayış elərdim. Təşəkkürlər, minnətdarıq sizə buyursun. Bizim əziz qardaşımız. Xoş gördük. Bəh, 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 bəh. Səlahəddin qardaşım bu evet. İki tənə konseri organizə etdi. Hı-hı. Ona təşəkkür ediyorum. Bugünkü organizada çok güzeldi. Çok güzel bir, nezih bir aile vardı. Hı-hı. Herkes süslenmiş böyle. Sanki bir baloya gitmişler. Hı-hı. Yani beni çok onur ettiler. O giyimleriyle, kıyafetleriyle sağ olsunlar. Yarın da inşallah bir konserimiz var. O da bittikten sonra artık her sene gelmeyi karar verdik. İnşallah. Çünkü... Ben bütün Azerbaycan'ı selamlıyorum. İbrahim abiye bu konserlerle ilgili biz döndüğümüzde... Azerice konuş. Hazır. Ne zaman ki xahiş etdi ki İbrahim müəllimə ki konsert verməyinə ara qədər İbrahim müəllim çox minnətdarlığını bildirdi, çox sevindi. Başqa işləri də vardı, hamısını qırağa qoydu ki Azərbaycan bizim doğma vətənimizdir. Ben elə bir ki Azərbaycanın Bakı şəhərini Türkiyənin doğusunda bir şəhər kimi görürəm və elə kimi gəlirəm ora dedi və Və də öyle de geldi. Ben ona indiden buradan minnettarlığımı bildirem. Teşekkür ederim. Çok sağ olun İbrahim Bey. İbrahim Bey, ben üzr istedim. Bize hiç kim bunu bağışlamaz. İbrahim Tatlısas buraya gelsin, bir balaca belezimizi meyitmesin. Hiç kim bunu bizi bağışlamaz. Başım üstüne. Başınız var olsun. Başınız. Tamam. Hangi CD var? Tamam aşkım olursa... O zaman bak buradan çok insanlar xahiş elətdilər. Olur mu? Ah olur. Aşkım. Ah aşkım. Ah aşkım. Tamam aşkım. O zaman İbrahim Tatlıses hanımlar, canlar. Mən doğrudan da büyük bir gün yaşayırıq biz birlikdə. Çok büyük bir insan, çok büyük bir sənətçi. Azərbaycanın, Türk dünyasının büyük xadimi, incəsənət xadimi. Bizim güzel İbrahim Tatlıses bugün burada maşın realizasyon şovusunda. Bugün sizin için gelip sizin için okuyor. Bir daha gürültülü alkışlar rica ederdim.
şəxsən söz verib İbrahim bəy, telefonda söz verdiyi kimi, əsl kişi kimi söz verir, gəldi. İbrahim bəy, bilirəm ki, sabah çox çətin gününüz var. Mən istəməzdim ki, siz burada... Yanaram aşkına can yar, yanaram aşkına can yar. Mənə sən gəl. Qorxaram, əllərini bıraxalar bunlar. Qorxma, sevin. Əvlərinin önü qaya, əvlərinin önü qaya, qayadan baxarlar aya, qayadan baxarlar aya. Sənsiz geçen günlərim yar, sənsiz geçen günlərim yar. Gəlməz ah bir daha saya, gəlməz heç bir daha saya. Valla sevmişəm, görmüşəm, istərəm səni, nedim nə çarə. Görmüşəm, sevmişəm, istərəm səni, nedim nə çarə. Bərə. Görmüşəm, sevmişəm, istərəm səni, nedim nə çarə. Görmüşəm, sevmişəm, seni, nedim, nə çarə. İbrahim Tatlıses. Teşekkür ediyorum. Teşekkür ediyorum. Her şey için teşekkür ediyorum. Gerçekten iyi ki gelmişim. İyi ki geldim. İyi kendi toprağınızda siz misafir değilsiniz. Azerbaycan kendi toprağımız. Şu anda inanıyorum ki bütün Azerbaycan bizi izliyor. Bu da bana büyük bir şereftir, büyük bir keyiftir. Ben çok mutlu oldum buraya geldiğim için. Eğer yemin ederim otelden, telefondan öyle konuşsaydım çok ruhum daralacaktı, üzülecektim. Ama şimdi geldim, o üzüntüyü, sıkıntıyı üstümden attım. Evet. Süper. İbrahim Tatlıses. Teşekkürler. Yarın görüşmek üzere. İnşallah. Teşekkürler İbrahim abi. Teşekkürler. Minnettar Salahattin Bey'e. Minnettar Salahattin Atalay'a her zaman Azerbaycan'a Türkiye'nin büyük sanatçılarını getiren bir şahsa teşekkürler. Minnettar. Çok sağ olun. Zigan Holding'e teşekkürler. Minnettar bu görüşü bize bahşettikleri için. Teşekkürler. Teşekkürler. Ben derin teşekkürlerimi bildiririm. Çok sağ olun. Biz ise... Biz isə davam edirik, şovumuz davam edir və bu vaxt ərzində siz səs verdiniz, hörmətli tamaşaçılar. Səs verdiniz kimsə Həsənə, kimsə əksinə. Həsəni burada görmək istəmirəm. Həsən və hörmətli tamaşaçılar, diqqət! Nəticələrin açıqlanmasından əvvəl mənim sizə bir şok açıqlamam var. Bir şok açıqlamam var. Mən çox istərdim ki, bu arada mən iştirakçılara üstüm. Nəyə görə Həsən? Həsənə qarşı səs verənlər və ya Həsənə qarşı səs verməyənlər. Heç kim bunu etiraf etməyəcək. Nəyə görə Həsən? Nəyə görə Həsən buranı tərk etməlidir? Ərbaxan, olar sizdən soruşum. İbrahim Tatlıses deyiləm, amma hər halda... Bilmirəm. Yəni, buraya hamı bir mübarizəyə gəlib, ona görə də kimsə... Bəli, hamı mübarizəyə gəlib, hamı mübarizənin şərtlərini qəbul edib, eləmi? Bəli, hamı bu mübarizənin şərtlərini qəbul edib, ona görə də kimsə kimi çıxartmaq məcburiyyətindədir. Bugün o Həsən yox, mən də ola bilərəm, yəni mən Həsəni əliyə bilərəm, Həsən də mənə səs verə bilər, bu hər şey qarşılıqlı ola bilər.
Rasim. Rasim. Bəs nəyə görə həssən? Bəyən başqası yox idi? Var, niyə yoxdur? Mən də varam. 16 nəfər əl adam var burada. Lüboysa ola bilər, hansı olur olsun. İndi həsən düşübsə məndə də 2-dir. 2 dəfə də mən düşmüşəm, mənim şəkil. Bəyən həsəndən başqa bir işaçı ola bilməz? Ola bilər, niyə olmaz? Bəyən siz, hürmətli tamaşaçılar, hörmətli tamaşaçılar, siz dəqiq gəldiniz dedi. Bizim isə iştirakçılarımızın yadındadır ki, biz xüsusi bir şərtlər qoymuşuq burada. Həsən, hələl yaxınlaşın bura. Həsənin səs verməsinin nəticələrini açıqlamamışdan əvvəl hörmətli xanımlar və cənablar, mən xahiş edirəm siz diqqətlə ekranlara baxasınız. Diqqətlə ekranlara baxın. Diqqət ekranlara. Maraqlı bir sual verdəsin. Deyir, Malik, sən nə inirsən? Malik, siz nə edədiniz? Malik, nə edədiniz? Olur. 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 Hörmətli xanımlar, cənablar. Olur. Məlik maşın reality şousunun əsas qanunu pozdu. Bizim qanunumuz birdir. Maşından əlini sonuncu götürən maşının sahibi olur. Məlik, yaxınlaşın mənim yanıma. Mahnının qısa parçasını işitdiniz. Bəli. Birazdan bir neçə saniyədən sonra tam variantını işitəcəksiniz. Məlik, maşın əldən getdi. Çox təşəkkür. Sağollaşın iştirakçılarla. 88-111 SMS nömrəsi artıq qapanır, hörmətli tamaşaçılar. Məlikin həyat yoldaşı buradadır və o da çox heyslənir, çox təəssüflənir. Amma nə edək? Nə edək? Məlik iki gözəl övladın atası. Bax, burada uşaqları da görürsünüz ki, ekranlarda Məlikin həyat yoldaşı və uşağı da belə. İnanılmaz bir saniyədə, inanılmaz bir dəqiqədə, inanılmaz bir hadisədə Məlik bizi tərk edir. Xanımlar və cənablar, heç kim buna inanmırdı. Heç kim bunu gözləmirdi. Hətta maşının ikinci sürətli işləçiləri bu haqda özlərinə bir daha, bir neçə dəfə xatırladırdılar ki, maşından əldə götürmək olmaz. Bu, nəzərdə tutulmayanmış vaxtda baş verdi. Və Məlik Həsənov, 88-111 SMS nömrəsinin daşıyıcısı şovunu tərk edir. Kiminsə üzündə açıq deyim təbəssüm, kiminsə gözlərində artıq göz yaşları hiss olunur, kimsə çox kədərlənib. Məlik,
Məlik, mən çox heyecanlandım ki, bu baş verdi. Məlik, və mən açıq dediyim, bu olduqca inanılmaz və olduqca bəlkə faciəli və olduqca lazımsız bir dəqiqədə, lazımsız bir saniyədə qəflətən baş verən bir hadisədir. Mən bunu başa düşürəm. Siz öz hisslərinizi cilovlaya bilmirdiniz. Lalə də hal-hazırda çox kədərlənir, çox heyecanlanır. Mən onu da başa düşürəm. Və bir neçə, açıq deyim, mən deyəndə ki, əlbəttə hər insan biri-birinə burada pis münasibət bildirir. Mən bilirəm ki, kimsə isə sizə əsl dost münasibət bildirir. Gəlin bir sücətə də baxaq, haradakı iştirakçılar bu faktı ötbarsız demək istəyirdilər. Gəlin diqqətlə baxaq. İlxan, siz nə dediniz Məlikə? Sözün düzü, mən elədim o barmaqları orada idi. Dedim o, yaxın ki, ayağın orada. Valla sözün nə isə deyəmirəm, bir dəqiqə həyəcan məndə. Siz elə bilirsiniz ki, maşına toxunur həmən dəqiqə, eləmi? Amma sonradan siz bunu başa düşəndə ki, elə deyildi. Siz ona dediniz ki... Dedim, ola bilsin ki, görmədilər sözün düzü. Yox, əlbəttə. Bu sizin haqqınızdır. Dedim, yağını çəkməyiblər. Çünki biz açığı burada dəhşətdir də sözün düzü. Çünki bunlar bizdən çox əziyyət çəkir. Yəni, nə mənada? Bizdən gedir, ancaq elə bil onların arxada da gözü var. Yəni, vəziyyət belədir. Sözün düzü. Belə alındı da. Heç orada düzü kamera var yuxarıda. Biz çox vaxt-vaxtı dəvələndə bildik ki, adam var da, orada çəkirlər. Ancaq... Ancaq hörmətli xanımlar və cənablar, hörmətli tamaşaçılar, ancaq maşın reality şousunun operatorları yatmırlar. Yatmırlar 24 saat ərzində sizi çəkirlər. Məlik, mən vallahi billah çox heyecanlanıram. Mən açıq deyim, sizin bax belə nurlu insan olduğunuzu burada gördüm. Maşınız var sizin, yoxsa yox, yadımdan çıxdı mən. Soruşmuş var. Onda o zaman ola bilər ki, sizə bizim hədiyyələrimiz də vaxtında çatacaq. Neyinə ki, maşın yox, bir qap antifriz qazandınız. Neyinə? BenQ Mobile şirkətindən bir hədiyə gəlir. Xahiş edərdim ki, bizim baş sponsorumuzdan bir hədiyə gəlsin və bu soyuq günlərdə ola bilər ki, sizin hələ istifadə etdiyiniz maşına kömək ola bilər. BenQ Mobile şirkətinə dərin təşəkkürlər, minnətdarımızı bildiririk bu xüsusi hədiyə görə. Çox sağ olun, Məlik. Maşın əldən getdi. Gedin. Gedin. Sağ olun. 88-111 artıq işləmir, hörmətli xanımlar. Və mən bir iştirakçımızla təsadüfən burada sağlaşıram. Mən bir faktı da qeyd edeyim. Artıq bizim zəngimiz oldu. Xanımlar, diqqət, mən bilirəm ki, vaxt çox gecdir, amma bu saniyələri də izləyin. Baxın, Almaniyadan bugün Rüfət zəng vurmuşdu Berlin şəhərindən və dedi ki, istənilən saatda sabahları mən pul ödəməyə hazıram. Mən bir faktı sevinclə qeyd etmək istəyirəm. Çox gözlətməyə məcbur etmədi. Öz qardaşını bura göndərdi. Qardaşı bura çıxmaq istəmir. Deyir ki, ehtiyac yoxdur. Rüfətin adını artıq verişəm. Pullar buradadır və siz sabahları bizim kameralarımızı bu haqda çəkəcək bir material. Bu arada mən, bax, məhz bura yaxınlaşıram. Məlikin həyat yoldaşı buradadır və oğlu buradadır. Oğlu çox kədərlənib, oğlu çox gözləri dolub. Bu kiçik oğludur. Mən, xanım, mən başa düşürəm ki, bu belədir. Bu acı həqiqətdir. Amma mənim fikrimcə siz də başa düşürsünüz ki, başqa iştirakçı bunu etsəydi, biz başqa iştirakçıydı qarşı belə bir hərəkət edərdik. Buyurun. Это всего лишь игра, мы к этому, в принципе, готовились. И не удивляемся. Самое главное, я вам всем желаю счастья. Хам вас из арзвзачат аснас. Бу ойнды. Всего лишь игра.
Nədənsə mənə elə gəlir ki, bu oyun deyil. Bu uşağın göz yaşlarını görəndə mən başa düşürəm ki, bu oyun deyil. Bu maşın reality show-sudur, bu real mübarizədir. Və hədiyə də real olaraq 24 saat ərzində, bu müddət ərzində buradadır. Bu çox bağlı bir maşındır. Bu oyun deyil, yadda saxlayın. Həsən, çox maraqlı hadisələrlə dolu bir veriliş. Həsənin SMS faizini mən xahiş edərdim ki, ekranlara gətirək. Beləliklə, xanımlar, camlar, Həsənin SMS faizini 88-113-101 SMS nömrəsində göndərən SMS-lər 88-101 SMS nömrəsinə göndərilən səslər Həsənə qalsın deyirdilər. 88-10 nömrəsinə göndərilən mesajlar, SMS-lər 88-ə Həsənə getsin deyirdilər. Və biz diqqətlə rejissorlarımızdan xahiş edirik. Mən stop elan edirəm səs verməyə və bu saniyədən etibarən səs vermə dayanır. Və mən çox istərdim ki, bir neçə saniyə ərzində nəticələr hesablansın, tam sonuncu nəticələr hesablansın. Zalda böyük bir, bugün ümumiyyətlə bizim şoya böyük bir izdiham var. Yəni, diqqət, vaxtımız olduqca azdır, biz efir vaxtımızdan da keçdik. Diqqət ekranlara, hazırdırsa hörmətli rejissor... Hazırdır. Hazırdır SMS nömrələri, mən xahiş edirəm. Beləliklə, səs vermənin nəticələri, xanımlar, hocamlar, olduqca çətin, mürəkkəb bir saniyələr və budur. SMS səs verməsinin nəticələri ekrana gəlsin. Mən buradan görmürəm. Amma 90-81% insan... Həsəni şovda saxladılar. 900-19% insan Həsəni şovdan kənarlaşdırmaq istəsələr də belə alınmadı. 90-81% insan. Bu deməkdir ki, bu həqiqətən bir rekorddur, eləmi? Eləmi, rekorddur, həqiqətən rekorddur və bu inanılmaz bir dəqiqələr. Siz öz minnətdarınızı bildirə bilərsiniz. Buyurun. Mən minnətdarlıq edirəm bütün Azərbaycan xalqına. Kim səs verdi, kim verməli. Hamıya. Mən çox şadım. Mən sadəcə komandanın alqışlarını başa düşə bilmirəm. Siz bilirsiniz bu nə deməkdir? O demək ki, sizdən biri gedəcək. Həsən diqqətlə baxır. Həsən, şovumuzun şərtlərinə görə hər gün bir insan şovunu tərk eləməlidir. Mən bir faktı nəzərinizə çatdırım ki, Məlik şovunu tərk elədi. Sizin haqqınız, hüququnuz var ki, bugün şovdan heç kimi çıxarmayasınız. Və başqa bir səlahiyyətiniz var ki, şovdan çıxarda biləsiniz günün lideri kimi. Beləliklə, diqqət. Sizin qərarınız və hə deyirsinizsə, sonra bir sual verəcəm. Bura mübarizədir, mən çıxardacağım. Nə oldu? Alqışlarınızı işitmirəm, hörmətli komanda. Buyurun. Həsən, çox həyəcanlı dəqiqələr. Buyurun. Kimi burada biz görməyəcəyik. Əliman xanım gəlsin bura. Həsən, qayda yerinizə. Kənan, siz lider deyirsiniz. 100% lider deyirsiniz. Biz sizinlə görə. İki gün bundan qabaq, ya dünən ya bir sün dediniz ki,
komandan, oğlanlarla qərar qəbul etdik ki, qızları çıxarmayaq. Ya Həsən orada yox idi, ya da ki, nəzər almadı ki, Ərbaq xanım xanımdır. Ərbaq xanım, yaxınlaşma mənim yanıma. Ərbaq xanım, gəlin bura. Məsələ ondadır ki, əslinə qalsam, Həsən bugün çıxartmayadı bilərdi iştirakçını. Amma Həsən vaxt edilmir burada. Həsən çıxartdı. Və şov bugün ən duzlu, ən şirin, ən gözəl xanımlardan birini itirdi. O sizsiz Ərbaq xanım. Sizin son sözləriniz olacaqsa buyurun. Bu şovda son sözlərinizi deyin. Hər halda mənim də bir ehtiyacım vardı. İki şən ağasıydım. Bu oyuna gəlməyə çox ehtiyacım var idi. Bu yarışmağı qazanmağa çox ehtiyacım var idi. Bəlkə də subaydı. Onun mənə qədər ehtiyacı ola bilməzdi. Məni qədər o bu həyəcanı keçirməyə bilməzdi. Çünki valideyn deyil. O nə atadır, nə bir atalıq duyğusunu hiss eləməmiş bir adamdır. Cavan oğlandı. O gərək bugün mənə eləməyəydi. Heç nə demirəm, o qalib gəlməyəcək, gəlməyə də bilər. Kimsə qazanarsa, ona halal olsun. Ancaq mən ona halallıq vermərəm. Ərbaq xanım, bütün bu deyilənlərə baxmayaraq, maşın sizin də əlinizdən getdi. Çox təəssüf. Komanda ilə sağolaşa bilərsiniz Ərbaq xanım. Sağolaşa bilərsiniz komanda ilə. Ərbaq xanım şovunu tərk edir bugün. Xanımlar, canlar, Ərbaq Qurbanova. SMS nömrəsi 88-117. Bizi tərk edir. Efirimizin sonuna çox az vaxt qalıb, xanımlar, canlar. 88-117 SMS nömrəsi artıq işləmir. Necə ki, bugün biz bir nəfər itirdik. Bugün şov çox məhsuldar oldu, belə deyək, itirməklərdən. Məlik bizi tərk etdi. Məlik Həsənov 88-111 və bu anlarda belə Həsən Rüstəmov heç bir şans qoymadı heç kimə. Ərbaq Qurbanovanı bizdən uzaqlaşdırdı. Ərbaq Qurbanova şovunu tərk edir. Ərbaq Qurbanova ağlayır. Ərbaq Qurbanova bizi tərk etmək istəmir, amma nə etsin? Bu da bizim reality şovunun qanunlarıdır. Belə qanunlar var. Nəyək? Ərbaq Qurbanova. Bizim çox sevdiyimiz bir iştirakçı. Qısa müddət ərzində tamaşaçı rəğbətini qazanan bir iştirakçı. Sağollaşır Kənan Mahmudov və nəinki Kənan, heç oğlanların əksəriyyəti bu dəqiqələrdə öz gövrəldiyini gizlədə bilmirlər. Mən onları başa düşürəm, bu nə deməkdir? Kənanı bəlkə qucaqlayıb Ərbaq xanım, nəsə deyir, mən bilmirəm nə deyir, amma mən bilirəm ki, bu sözlər olduqca kədərli bir sözlərdir. Heysli bir sözlərdir. Bizim şovumuz sona çatır. Ərbaq xanım, siz bizi tərk etməlisiniz. Mən hər şeyi başa düşürəm, amma siz bizi tərk etməlisiniz, Ərbaq xanım. Anarla da sağollaşır, familiyyə də sağollaşır. Bir böyük bacı kimi sevirdi bizim oğlanlar bu xanımı. Nə etsinlər ki, belə oldu. Hətta Anarla birlikdə döyüş bölgəsində olub, cəbhədə olub. Onlar bir-birini indi hal-hazırda çox yaxşı başa düşürlər. Amma nə etsinlər, Arəşlə də sağollaşır. Ərbaq xanım, vaxtımız bitdi. Siz getməlisiniz. Sağ olun. Ərbaq xanım, mən bilirəm ki, bu dərs... Çiçək adınız qazanmışdı, öz gülər üzünə görə.
Biz burada xoş, nurlu, nurlu həyatına görə. Təəssüflər, Ərvan xanım, sağ olun, sağ olun, sağ olun tərk edimizi. Ərvan Qurbanovun SMS nömrəsi bu dəqiqədən itibarən işləmir, hörmətli tamaşaçılar. Hörmətli xanımlar, şəhəmlər, biz Maşın Üyəlçisi olsunun 4-cü, çox çətin, olduqca mürəkkəb gününü sona çatdırdıq. Həsən Rüstəmov bugünün, bugünün qəhrəmanı. Biz sağolaşırıq sizinlə. Gecəniz xeyrə qalsın. Sabah 23.15-də bizə diqqətlə baxın. Gecəniz xeyrə qalsın. Sağ olun.